36 min manat, bəli. 36 min verirsən, sənə bir dənə kupçalı şəxsidir. Özünə tikdiyidir, deyir, özüm üçün tikmişdim. İndi yaşamıram. Bax, həyətinə rahatlıqdan iki maşın daxil olur. Kürsülüdür, qoşa daşdır, alt üst kəmərlidir. Əsas odur sənədlər tam qaydasındadır. Yəni burada qaz, işıq, su hamısı var yaşayış üçün. Sonradan qatına qədər döşüyüb. Hal-hazırda satır bu vəziyyətdə. Mətbəxinə bax, çox genişdir. Yəni ölçülərə bax. Çox yaxşıdır. Panorama pəncərələrdir. Qiyməti normaldır. Bir iki gündə 36 minə sənədli, sübutlu ev axtarsansa, bura sənin üçün idealdır. Bax, burada da bir dənə çox böyük zalı var. Yuxarısını çox katı bütöv döşənib. Yer haqqında da məlumat verim sizə. Yeri Qobu Lökbatan yolundadır. Marşrut yolundan hardasa bir 600 metr məsafədədir. Nə qaldı? Buradan gəldik. Bir dənə də burada hamam sanuzelidir. O da doldurulub yeri. Bir dənə də burada geniş yataq otağı. Hər bir tərəfi qoşa daşdır. Sənətinə görə, sübutuna görə real alıcı endirim də var, amma evin üstündə. Real puldan gəl, inşallah danışıq yerdə olacaq. Hər bir tərəfi kəmərdir. Əlaqə saxlayın. Hər qiymətə əldə evlər var. Kredit, nəqd,